Qabaqda mühafizə şirkətinə işə düzələnlər nəinki işsiz qalıblar, hətta külli miqdarda pullarından olublar. Belə ki, işlə təmin etmək adı ilə həmin şirkət sakinlərin etibarından sui-istifadə etməklə böyük məbləğdə pullar mənimsəyib. Yüzdən çox aldadılan şəxs həmin qurumun yerli nümayəndəliyi qarşısında toplaşıb. Qax rayonunun 150-dən çox sakinini Azərmühafizə MMG kimi fəaliyyət göstərən qurumun ofisinin qarşısına toplayan onların aldadılmasıdır. Sakinlər bildirir ki, 2014-cü ilin yanvar ayından fəaliyyətə başlayan qurumun bölgə təmsilçiləri işlə təmin etmək adı ilə sakinləri aldadaraq onların böyük məbləğdə pullarını mənimsəyiblər. Mühafizəçi kimi işə götürmək adı ilə onlara bildirilib ki, əvvəlcədən depozit üçün pul qoyulmalıdır. Vəd verilib ki, qoyduqları depozitin yarısı həcmində sakinlərə əmək haqqı veriləcək. Dəvəş mən 2000 pul vermişəm. 5 manat sığorta haqqı 1500 manatda depozitim. Eləsi var 200 manatda təhsil haqqı. Eləsi var burada 1000 manat sığorta haqqı alıblar. Eləsi var 750 manat alıblar. Quruma cəlb olunan gənclər rayondakı bir neçə obyektlərlə bağlanan müqavilə əsasında mühafizə işlərini də həyata keçirib. Aldanılanlar arasında hətta zərif cinsin nümayəndələri də olub. Azərmühafizənin yerli idarəsində qadınlara ofis işlərinin veriləcəyini əmin edərək, onların da minlərlə manat vəsaiti mənimsənilib. Qurumun rəis müavini kimi fəaliyyət göstərən keçmiş polis əməkdaşı da qurumda rəhbər vəzifə tutmasına baxmayaraq, o da aldadılaraq bu işə cəlb edildiyini və onların bu dələduz əməllərindən xəbərsiz olduğunu dedi. 6500 manatını xərcim çıxdı bu işdə. Şura qoymuşam. Bu insanların 99% sələmə pul götürüb, ya bankdan götürüb, hamı formada. Əksəriyyət depozit adı ilə onlardan alınan pulları bölgə rəhbəri kimi fəaliyyət göstərən Sənan Qasımova verdiklərini söylədilər. Sənan Qasımovun mobil telefonunu öyrənib ona zəng vurduqda həbs olunmadığı məlum oldu. O isə bizi inandırmağa çalışdı ki, hazırda Bakı şəhərindədir və güya bu işlərin həlli ilə məşğuldur. Gəlin burada çalışanda, gəlin bu boyda 150 nəfər şəxsiyyətin yanına gəlin. Burada nə eləmək lazımdır? Burada eləyək də. Hara getmək lazımdır? Az sonra aksi iştirakçıları rayon polis şöbəsinin qarşısına toplaşdı. Onları qəbul edən polis şöbəsinin rəisi isə bununla bağlı cinayət işi açıldığını və araşdırma aparıldığını bildirdi.